Xalq Demokratik Respublikası Yapon dənizi istiqamətində növbəti dəfə ballistik raket buraxıb. Bu barədə Yaponiya sahil mühafizəsi məlumat yayıb. Hələlik raketin və buraxılışın detalları barədə məlumat yoxdur. Yaponiyanın sahil mühafizəçiləri bölgədəki gəmiləri raket parçaları aşkar edilərsə, onlara yaxınlaşmamağa, dərhal səlahiyyətlilərlə əlaqə saxlamağa çağırıb. Cənubi Koreyanın Baş Qərargah Rəisləri Komitəsi öz növbəsində Koreya Xalq Demokratik Respublikasının 3 qısa mənzilli ballistik raket buraxdığını bildirib. Qeyd edək ki, ilin əvvəlindən Koreya Xalq Demokratik Respublikası 29 raket buraxılışı həyata keçirib, onlardan 23-ü müxtəlif növ ballistik raketlər olub.